Mən elədim həsrət bu şehri bu gün şəhid xəbərini aldığım qardaşım Təbriz Xanzadənin xatirəsinə həsr etmişəm. Həm uşaqlıq dostumuz, həm qardaşımız. Məkanın cənnət olsun qardaş. Bu nə xəbər idi eşitdim axı. Saçların ağardı, qocaldın anam. Sinənə çəkdilər bir şəhid dağın. Şəhid anasısan ucaldın anam. Biz sənin toyuna hazırlaşırdıq, görməyə kəstiyum bəy libasında. Sən bizsiz özünə kəstiyum seçdin, gəldin evimizə bayraq arasında. Deyanan necə dözsün, bəs qardaşların? Nişanlın yolunu gözləyir sənin, gedib məzarıva qoyub başların adını hayqırır, səsləyir səni. Nə olar dur Təbriz, ver cavabların, onlar ürəklərin dağlamasınlar. Nə olar Təbriz, dur, der cavabların, onlar ürəklərin dağlamasınlar. Axı ürəyimiz dözmüyür bizim, bir kəlmə dey, onlar ağlamasınlar. Mən barışa bilmərəm yoxluğun eylə. Bircə keçən günlərimizdən, mazaramızdan. Sən bu gedişinlə ürəyimi aldın, belə tez niyə getdin aramızdan? Düzdür, şəhidlik zirvəsi yüksək bir yerdir. İcazə vermə dostların, gözlərin dolsun. Sonda ancaq bunu bacarıram deyim. Təbriz, qardaşım, məkanın cənnət olsun. Təbriz, qardaşım, məkanın cənnət olsun.